Şəhidlər bir qürur mənbəyimizdir. Şəhidlər bir qürur məktəbimizdir. Vətən üçün deyirik, vətəni sevməyən insan olmaz. Olsa da o şəxsdə vicdan olmaz. Həmin o söz şəhidə də aiddir. Şəhidin sevməyən insan olmaz. Olsa da o şəxsdə vicdan olmaz. Çünki şəhid hər bir şeyə şahid oldu. Şəhid haqqın şahididir. Hər birimizi Allah Taala yaradıb öldürəcək. Amma şəhidlər ölümsüzlüyə qovuşdu. Əbədiyyətə qovuşdu. Allah şəhidlərimizi Həzrəti İmam Hüseyn əleyhissalamdan ayrı sanmasın. Amin. Hər bir şəhid atasına Allah İmam Hüseyn əleyhissalamın səbrini versin. Amin. Bütün yaralı qazilərimizə Allah şəfa versin. Amin. Allah xalqımıza, millətimizə, dövlətimizə yaman gün qismət eləməsin. Amin. Hər bir üzə də təşəkkür edirik. Allah sizə can sağlığı versin. Allah sizi var eləsin. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Və onların valideynləri qarşısında baş əyirik. Allah sizdən razı olsun. Diqqətinizə görə sağ olun.